Xeyirli olsun değerli Fortuna izleyicileri. Her hafta olduğu kimi bu hafta da Fortuna sizin için eğlenceli bir veriliş hazırlayıb. Baxmayaraq ki hava küləklidir, biz her hafta olduğu kimi qarlı, küləkli havada da yeniden karşınızdayıq ve akşam ve Coşkunu görürsünüz yanında. Necəsiniz? Hoş gördük Kemal. Bu hafta necə istəyirsən Coşkun? Əla. Salamlayırıq tamaşaçılarımızı. Biz de hoş gördük əziz tamaşaçılarımız. Fortuna programı efirdədir ve her hafta dediğimiz kimi bugün de sözümüzü sadiq olarak deyirik ki, bugün de çok maraqlı bir program təqdim edəcəyik sizlere ve rəqibimi salamlayıram əsasda. Çok sağ ol, mən də sizlere salamlayıram. Gün o gün olsun, Allah bizi arzumuza çatdırsın, Bakımıza qar yağsın. Yağı beyin de az da olsa yağdı, ama biz o büyük qarlar var, yaxşı qarlar. Yok, bildim, şükür eləyin, naşkürlük eləmədim. Ayaq şimdi, sözümün üstündən vurma mənim. Ekran karşısında eləşən bütün tamaşaçılarımızı salamlayıram. Hər vaxtınız xeyir olsun. Fortuna eyni saatte, eyni kanalda sizin görüşünüzə gəldi. Gəldi ki, yenə də, bax, bu cür gözəl həmkarlarımla və bizim gözəl qonaqlarımızla getsin, şanslı insana tapsın, gəlsin məkana və buradan yola salsın. Hara? Getsin Qəbələ şəhərində 3 gün istirahat eləsin. Onun üçün 500-lü oteldə. Bəli, bizdən gözünüzü çəkmirsiniz. Proqramda nələr baş verəcək, özünüz sona qədər izləyib görəcəksiniz. Bəli, Coşkun, istərdim zamanı itirmədən bizə də qonaqlarımızı təqdim edək tamaşaçılarımıza. İnanıram ki, bugünkü qonaqlarımız da tamaşaçılarımızın tam ürəyincədir və maraqlı söhbətlərimiz olacaq. Mənim ürəyimcədir, çünki ikisi də mənim çox yaxın dostumdur. İstər əxlaqından, mədəniyyətindən, tərbiyəsindən, gözəl ailə başçısı olmağından tutmuş və onların evində də olmuşam. Şəxsən anasında, atasında çox yaxşı tanıyıram. Düzdür, illərdir mənim dostlarımda onları tanıyıram. Amma yəni bizim o dərəcədə get-gəlimiz var ki, o insanlara qarşı həqiqətən böyük bir simpatiyam var. Həqiqətən deyə bilərəm ki, onlar qardaş kimi qardaşdır, insan kimi insandır, ailə başçısı kimi ailə başçısıdır və Azərbaycanımızın mərd oğullarından ikisidir, biri yox, ikisidir. Bəli. Bugün iki qardaş qonağımızdır. Bəli. İstərdim elə ilk qonağı özünü təqdim edəsən. Mən ilk qonağı o dostlarımdan biri ayıraraq deyim ki, bizim sevilən, gözəl dostumuz, müğənnimiz, sənətkar deyə bilərəm artıq ona, sənətkarımız Yaşar Yusuf. Necəsən Yaşar? Salam, Yaşar. Salam aleyküm, salam tanıdıcım. Teşekkür ederim, Məhəmməzim. Xoş sözləriniz üçün minnətdaram. Salamlayıram və bugünləri dostumun, dostlarımın proqramındayıq. Özü də mən tək yox. Qardaşımla birlikdə, yəqin ki, indi onu da siz təqdim edəcəksiniz. Odur ki, sizə də, bizə də, hər kəsə də uğurlu və inşallah o şanslı adama da uğur arzu edirəm. Bu insan necədirsə elə o cürdür də. Özün necə varsa, bəli, dəyişməz qalır. Təşəkkür edirəm, mənim əzizim. Var olasa minnətdarım, xoş sözlərim. Üzü kameraya tərəfdə. Gedə üzü kameraya qarşı. Aksiyon. Dediyim bütün xoş sözlər ki var idi. Da əziyyət çəkib demə, çünki elə o insanda da var. Bəli, Anarda da var. İstədik gənc kamançı ifaçımız, dəyərli dostumuz Anar. Xoş gördük Anar. Necəsən? İndiyə kimi fikir etmişəm, dostları yarışdırmışsınız, qonuları yarışdırmışsınız. Bugün iki qardaş mübarizə aparacaq bir-birinə. Və mən iki qardaş düşmən eləyəcək sizdən əlavə. Mən fikirləşirəm ki, biraz tanıdığıma görə Anar bəy çox qardaşına hörmət eləyən bir insandır. İndi bu yarışmada hörmət eləyərək, Yaşarın bir böyük qardaş ağırlığı var, o da hörmət edir, əlbəttə ki. Mənə alada bilmərsən, məlumatsız deyiləm mən. Deməli... Olur, sən laf yaxından, hayır, boş gəl. Qızın salacaq evdə. Yox, deməli, mən belə düşünürəm ki, indi bugün bəlkə də Anar hörmət edib qardaşına. Anar desəm, özü bilərəkdən məlumat. Ola bilə, elə düşünürsün. Oyundur və ondan da başqa, mən özüm də tərəfdarı oldum ki, bugün Anar gəlsin, Anarla birlikdə döyüş. Birlikdə yarışa, birlikdə rəqabət aparaq. Çünkü həm qardaşıq, həm sənət yoldaşıq, həm də proqramda olur. Həm sirdaşıq, həm də ki proqramı da birlikdə bölüşək. Burada udmaq-uduzmaqdan əsla gedə bilməz. Çünki mən həmişə istəmişəm ki, nəyinsə yaxşısı, mən çatmasam Anar çatsın. Yəni, Anar çatmasa mən çatım. Çünki nəticə uğur bizimdir. Yəni, onun heç bir şeyi yoxdur. Sən bu qıza çox fikir verməm, bu ara vurmaq istəyirdi, alınmadı. Coşkun, indi baxın, siz onlar okey, qardaşdırlar. Amma bəs sizin aramızdakı mübarizə nə olacaq? Mən bundan qardaş deyiləm. Biz rəqibik. Biz rəqibik. Mübarizəni Coşkundan akşın aparacaq. Amma mən fikirləşirəm ki, qardaş sizi sülhə məcbur eləyəcək. O el olmalıdır. Yox, mən tam səmimi deyim ki, bu proqramda udub-uduzmağımın heç bir anlamı yoxdur. Çünki burada Anar var, Yaşar var.
ev yoxdur. Ona görə də akşını keçirəm mən. Ona görə akşını keçirəm. Yəni uçsa da elə bil ki mən udmuş kimi sayılıram. Anar, sən deyirəm akşını demirəm. Əsas odur ki tamaşaçılarımıza maraqlı bir veriliş, zövqlü veriliş təqdim edək. Yox, məncə artıq motor verilərindən çox maraqlı söhbətlər gedir, maraqlı da proqram olacaq. Getdi, o zaman getdi dostlar, soyuqdur. Elə isə biz getdik deyilən ünvana Əlzahab. Bir dənə vağzalı ver, getdik. Fortuna. Fortuna. Efirdədir. Yaşar Yusuf. Gənc kamançı ifaçımız, dəyərli dostumuz Anar. Anarı oğurlayıblar yanına, ha yaxşı. Qardaşlıq qalib gələcək, belə deyək. Covid pasportu var. Var. İnkişaf var. 83 yaşım var. Mən gecə yata bilməyəcəm bu günləri. Biz izləyin, izləməyə davam edin. Yaşar, bizim üçün xırda para nə zümzüm eləyə bilərsən? Yaşar artıq başlayıb. Aman, aman, ayəm, anax. Bədad, aman, ayəm, anax. Aman, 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 aman. Düz gedək, dönə bir aşağı. Sağa, sola. Şanın dağları, başı dumanlı, qırmızı koftalı, yaşıl tuvalı. Dərdindən ölməyə çoxdur gümanın, dərdindən ölməyə çoxdur gümanıb. Ay göz, bu nə daş göz, bu nə tel, ölərəm dərdindən, onu bil, danışmasan da balam. Barı gül, ay göz, bu nə daş göz, bu nə tel, ölərəm dərdindən, onu bil, danışmasan da balam. Düz gedəyim. Sağa. Zor gül. Ünvana doğru gəlmişik. Qoşaqala qapısının qarşısındayıq. Təbii ki, mənim bugünkü yol yoldaşım Anarla bərabər və gedirik hara Fəvvarilər meydanına. Digər komandanın zəngi gəldikdən sonra artıq ilk iştirakçımızın axtarışına start verəcəyik. Anar, necədir? Həyəcan var? Həyəcan əslində yoxdur. İnşallah ürəyim rahatdır. Elə bil ki, nəsə ümid edirəm ki, udacaq. Kimsə bir yəni, vətəndaşı tapacaq. Vətəndaşı tapacaq, bəli. Və məkana birinci satacaq. Nə düşünürsən, indi bax, digər rəqib komandada bayaqlarda dedik, qardaşındır bugün rəqibin. Sən qalib olacaqsan, yoxsa Yaşar qalib olacaq? Vallahi onu bilmək olmaz, indi görək necə vəziyyət, amma belə bir problem yoxdur da. Yəni, hər bir halda qardaşlıq qalib gələcək, belə deyək. İnşallah, olur ki, tamaşaçılarımız gözünüz bizdə olsun, artıq oyunumuza bir neçə saniyədən sonra start verəcəyik. Gedirik Malakana, bu günləri hava çox yaxşıdır. Baxdığımızdan. Hə, yəni insan... Görüntü olaraq belə yaxşıdır, hava açıqdır, biraz da günəşlidir, amma bir şey də var, şaxda ki, soyuq da var. İstəyirsən, bilirəm, istəyirsən, bilirəm, mənim əynim böki nazıydı biraz. Yox, mən də qalın geyinməmişəm, gördüyün kimi. Amma ümumi hər bir halda yağış yox, niskil yox, çiskil yox, qar yox. Odur ki, bu günə çox şükür. Bəli, əziz tamaşaçılarımız, biz artıq İstəyərdik ki, digər komandaya yığar. Çünki digər komandadan zəng gəlmir, Anar. Mən düşünürəm, artıq bunlar oyunu poza bilər. Oyunu poza da bilər, gedə də bilərlər. Hətta gedə bilərlər. Yəni, gözləyirsən Yaşardan onu. Yaşardan aslında gözləmirəm. Coşqundan gözləyirəm. Mən də gözləyirəm Coşqundan. Ona görə də istərdim, özümüz zəng edək. Eybi yox, Coşqun zəng edəmədi, əziz tamaşaçılarımız. Coşqun bilər, artıq qətlədir. Axşın bizi hal-hazırda görür. Axşın necədir vəziyyət? Necəsiz? Anarı oğurlayıblar yandan, ha yaxşı. Anar yanımdadır. Buradayım, Coşqun, buradayım mən. Axtarışdayıq, sizdə necədir vəziyyət?
Ana, üzvü görək, ana. Səsin gəlir, üzvün gəlmir. Dəsən, akşın səsifi yazıb, üzvü göstərmir. Başlayaq, coşqun. Başlayaq. Başladıq, başladıq. Motor. Motor. Salamın üçün, qardaşlar. Necəsiniz? Sağ olun, yaxşı olasınız. Covid pasportu var? Var. Hər iki vaksin var? Bəli, var. Əla. Elə mənim axtardığım adamlar. Sən oradan otur, mən də buradan. Mən əladır, mən sizə belə baxıram. Adınız nədir? Agil. Agil, biz sənə iki dənə sual veririk. Əgər düzgün tapsan, iki nəfər, dostumdur, qardaşın? Dostum. Hədir, qardaşda fərqi yoxdur. İki nəfər gedib Qəbələ şəhərində 5 ulduzlu oteldə rahat şəkildə 3 gün istirahat edir. Əla. Əla. Onda sualımız gəlsin. Gəlsin. Ən sürətli planet hansıdır? Ən sürətli planet. Məncə, ən sürətli planet Yupiterdir. Çünki onun sputnikləri çoxdur, mənim fikrimcə. Bəlkə variant səsləndirim sənə? Səsləndirim, buyur. Yaxşı, onda gəl belə deyək də. Neptun, Mars, Yer, Yupiter, Venera. Məncə Yupiterdir. Sən fikrincə nədir? Məncə də Yupiterdir. Sən naqil nə deyir, onu təsdiqləyir səni. Yəqin, elə deyir. Yupiter deyirsə, deməli Yupiter deyək. Yəqin. Ha, deyir də. Sözü bütün də. Olur. Bravo, cavab doğrudur. Yaxşı, əla, super. Fikrimdən daşındırmaq istəyir. Olur da, olur. Məndə belə şeylər olur da, bəzən olur. Xanımlar 3 günlük istirahətə getmək istəyir, əminəm. İstəyərsiniz 3 günlük pulsuz istirahətə gedərsiniz. Covid pasportunuz var? Hər iki doza. Var. Tufan dağda gedib, rəfiqənizlə, ailə üzvlərinizdən bir nəfərini dincəlmək imkanınız var. Tam pulsuz. Olsun. Adınız? Yəmən. Yəmən. Yəmən xanım, bugün bizim iştirakçımızdır, əziz tamaşaçılarımız və suallarınız çox asandır. İstərdim, bir dənə maraqlı sualımız var. Ötən proqramlarda bu sualı səsləndirmişdim və hər kəs tapmışdı. Hitler hansı səbəbə görə bığ saxlayırdı? Düşünürdü ki, ona yaraşır, dövrün dəbi ilə yaxlaşırdı, yoxsa burnu böyük olduğuna görə? Burnu böyük olduğuna görə, dövrün dəbi, bir dənə? Düşünür ki, ona bığ yaraşır. Dedim ki, burnu böyük olduğuna görə olar. 30 saniyə vaxtımız var. Rəfiqəniz düzdür, kömək eləmir, onu aparmayın. Yaxşı. Biraz düşünün. Anar, sən bilirsən bu sualın cavabını. Mən əslində məntiq olaraq düşündüm ki, doğru olar. Başqa bir variant seçmişəm mən. İndi xanım dedi, siz nə dediniz? Burnu böyük oldu. Məncə yox, elə olmaz. Biraz da fikirləşin. Ya yaraşdığıdır, ya da burnudur. Yəqin ki, yaraşdığı görə onlarda. Son qərar. Son qərar. Yaraşdığına görə. Əminsiniz. Olsun da. Peşman olmayacaq. Odur ki, əziz tamaşaçılarımız, cavab yanlışdır. Burnu böyük olduğuna görə. Qalmışdır da. Təşəkkür edirik, çox sağ olun. Əfsuslar olsun və əziz tamaşaçılarımız, istəyərdik ki, Yəmən xanım qalib olsun. Çox maraqlı adı var idi. Durdum əməni. Məncə o özü fikrindəyik. Birinci dəfə özü, yəni doğru cavab verir. Özü onu aşılaya bilməyəcəksən. Valla, mən gecə yatamayacağım bu günləri. Qismət, ne edək qismət? Xanımlar, olar sizi bir dəqiqəlik. Gəlin yaxınlaşaq xanımlara. Xanımlar, salam. 3 günlük istirahətə getmək istəyərsiniz? İstəmir xanım. Anar, özümüz gedərik. Yaxınlaşır digər xanımlara, əziz tamaşaçılarımız. Xanım, salam. Olar bir dəqiqə vaxtınızı alaq. Pulsuz istirahətə. Təşəkkür edirik. Belə maraqlı sənə bir sual verim. Buyurun. Hansı heyvan ayaqları ilə dadır? Yedi yeməyə də yəqin ki. Yəqin ki, də. Dəniz atı, milçək, kəpənək, mığmığa, 40 ayaq. Məncə milçək. Milçək, məncə də. O, milçək bələbəli. O, milçək, sən nəymişsən? Əzab. Bir tənə milçək göndər oradan. Göndər görüm, gəldi. Milçək, yəni qərarım budur. Onlar düz cavab verib, yoxsa yox. Ümumiyyətlə, görürsünüz gənclər, necə düşüncələri. Baxıram ki, həqiqətən də
yəni inkişaf var, hərdən olur ki, suallar verilir. Nə bilim, tamam dəxlisiz bir şeydən danışırlar, amma insanlar görsən ki, daha beləndir. Savadlı insanlar. Savadlı insanlar. Amma indi mənim verdiyim bu sual elə bir sualdır ki, düzdür, insan üzündə təbəssüm yaradır. Bir balaca, yəni belə amma... deyib gülmək sualıdır. Amma anam bilməsin. Amma anam bilməsin. Hə, aqil bilsin. Aqil bilsin. Aqil, son qərar. Neçə? Məsul. Bəli. Bəlkə bu aqilə bir köməkli eləyəsin. Mirçək. Hə, deyir Mirçək, elə Mirçək, Mirçək, Mirçək. Öpürəm sizə, halal olsun sizə. Bəli, cavab doğru. Deyir. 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 Sağ olun uşaqlar, sizə uğurlar. Anar, həyəcan varmı? Yox, əksinə həyəcanım yoxdur. Full enerji içə-içə biz axtarışdayıq. Əla gedir full. Əla gedir, həqiqətən əla gedir. İstədim tamaşaçılarımıza bir balaca sənin haqqında məlumat verək. Artıq 2022-ci ilin fevral ayıdır və hər kəs artıq yeni ildə yeni işlər görməyə planlaşır, planlar hazırlayır. Bir duetimiz var. Artıq yeni duet olacaq. Bəli, birlikdə bir duetimiz var. Aranjmana vermişik. Köhnə mahnılardan biridir, çox maraqlı mahnıdır. Bu yaxınlarda verilişlərin birində canlı olaraq onu ifa elədik. Çox bəyənildi. İnşallah indi bunu lentə alacaq. Ya başqa planlarımız da var, konsert planımız var. İndi təbii ki, pandemiyaya görə dayandırılıb hər şey. O şeylər rəyim istəyən kimi getmir. Amma ümid edirəm ki, yaxın zamanda hər şey qaydasına düşər, əvvəlki həyat bərpa olunar. Və biz istədiyimiz bu planlarımızı reallaşdıraraq. Allahın izniylə. Və qarşıda hansısa digər ölkələrə səfərlər varmı? Çünki biz bildiyimiz qədərilə bir çox ölkələrdə Azərbaycanı təmsilləmişsiniz. Var, bəli, var. İnşallah Avropa ölkələrinə səfərlərimiz var. Almaniyada, mən bilirsiniz ki, bir müddət Almaniyada yaşadım. Yəni, yenə də pandemiya ilə əlaqədar buradayam, amma orada mənim işlərim davam eləyir. İnşallah danışıqlar gedir Almaniyada bəzi şəhərlərində. Konsertlər təşkil olunacaq. Yaxşı olar inşallah görə. İnşallah. Uğurlar arzu edirəm. Yaşar, bəlkə bunlardan istifadə eləyək, nə tərbiyyə, gəlin görür. Məni götürə bilər. Mən bu çoban, yox, getmişdim. Adın nədir sənin? Emil. Emil? Emil neçə yaşın var? 6. 6 yaşın var. Bağçaya gedirsən? Yox. Məktəbə gedirsən? Birinci sinifə? Hə. Sən şeir bilirsən? Nə? Nə? Bilmirəm. Niyə bilmirsən? Fortuna verilişidir. Covid pasportunuz var? Var. Hər iki doza var? Var. İndi iki sual səsləndirəcəyik. İki sualı doğru cavab versəniz, ailənizlə bərabər 3 günlük gedirsiniz Qəbələdə istirahətə. 2 dəfə qidalanma, bütün xidmətlərdən istifadə etməyə yararlanmaq. Amma sualları doğru cavab verdikdən sonra buradan finiş xəttinə getmək lazımdır. Razısınız? Razıyam. Tamam. O zaman vaxt itirmədən suallarımıza keçid alacaq. Hitler hansı səbəbə görə bığ saxlayırdı? Düşünürdü ki, ona yaraşır, dövrün dəbi ilə ayaqlaşırdı, yoxsa burnu böyük olduğuna görə öz belə deyərdim də qüsurunu gizlədirdi. Düşünürdü ki, ona yaraşır. Həmən qərar verməyin. Ola da bilsin ki, dövrün dəbi. Anar, sən nə düşünürsən? Bax, sən də tapa bilməmsən hələ o cavabı. Mən tapa bilməmişəm. Əslində, bayaq yanıldıq. Qərar verməyə də çətinlik çəkirəm. Çətinlik çəkirəm, ona görə heç nə demək istəmirəm. Sonra, yəni, peşmançılıq olmasın deyə. Qardaş özü bir dənə düşünsün, lap dəqiq. Mən düşünürəm ki, ona yaraşırdı. Gedirəm. Suay. Pandağa gedirəm. Təsdiqləyim. Təsdiqlə. Təsdiqləsəm, gedə bilməyəcəksiniz axı. Çünki o yanlış cavabdır. Təəssüflər olsun. Burnu böyük oldu. Burnu böyük oldu. Mən ona görə dedim də. Təşəkkür edirəm. Çox sağ olun, uğurlar sizə. Qardaş, salam aleyküm. Necəsiniz? Covid pasportu var? Bəli, var. Hər iki vaksin var? Bəli. Mən axtardığım adamlardır. Bir dənə yer elə görüm burada. Bunu tut görüm. İçərsən. Adın nədir? Hafiz. Hafiz, sən də? Sağ olun. Sən də. Sağ olun.
Sağ olay yaşa. Xeyir yaşayın. Hafiz. Bəli. Fortuna verişini izləmişsən də? Bəli. ATV-TV kanalı. Bəli, bəli. Sual verir. Bəli. Yaşar Yusufu tanıyırsan da, bizim gözəl dostumuz, müğənnimiz. Bəli, bəli, tanıyıram. Yaşar neçə yaş olar? 30 plus da, 35. 35? Bəli. Gəl, mən sənə variantlar verim. Ver. Ver gəlsin. Bəl, gəl, tat bəl. 33, 34, 35, 36, 37. Qəbul imtihanında bu qədər variant var. 33-dən baxın, 37-yə kimi. 34. 34 yaş var. Neçə yaş olar? 37. 37? Bəli. Adın nədir? Vüqar. Bak, Vüqar deyir 37. Mən də deyirəm 37. 34. 34? Bəli, bəli. İndi hansını qəbul edəyim? Sən qərar. 34. Dəyişmirsən fikirdə? Bravo. Deyib. Nə bravo? Bravo da, Vüqar düz tapdı. Şey, ədəb səhv. 34 yaşı vardı, birinci düz demişdin. Sağ olun. Sağ olun. Görüşərik. Vüqar, özümə yaxşı var. Sən haradasa, haradasa, haradasa bir 40 yaşın olar. Yox, ay oğlum. Neçə? 83 yaşım var. Ay maşallah, ay maşallah. Allah sənə uzun ömür versin. İstirahat edirsən. İstirahat edir, otururum burada dostum. Bak, 83 yaşında rahat gəzə bilirsən. Bak, gözəl şükür parkda Allah'ıma, gəlirsən. Şükür çok şükür. Əlbəttə oğlum. Adınız nədir? Aliyə. Aliyə xanım. Aliyə xanım, nə gözəl adınız var. Çox sağ ol. Yəni o dövrdə Aliyə adı var idi. Var idi yəqin. Mənə deyin görüm Aliyə xanım, ATV-də Fortuna verişini izləmisiniz? Mən baxıram. Baxırsınız? Bəli, ATV-yə mən həmişə baxıram. Siz de verənə şükür. Sağ ol canım. Gör nə gözəl insandır. Gör nə nurani insandır. Allah bilirsin. Öpürəm sizi. Sağ ol canım. Allah sizə uzun ömür versin. Çox sağ olun. Siz de sağ olun. Bax belə bu gül. Şükür Allah. Bu üzünüzdən bu gözəl. Elə həmsin, mən də xoşum gəlir. Mən insanları sevirəm. Elə biz də sizi sevirik. Sevirəm insanları. Çox sağ olun. Biz də güləriz, adamları sevirəm. Qaşqabaqlı adamları. Var olun, var sağ olun. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Allah can sağ olun. Sağ olun, sizə də, sizə də. Aqsaqal, salam əleyküm, necəsiniz? Kefiniz, əhvalınız? Fortuna verişdir, çox sağ olun. İstəyərsiniz 3 günlük pulsuz gedib istirahat edəyəsiniz? Gəldim, amma vaxt yoxdur, çox sağ olun. Ailənizlə gedə bilərsiniz, həyat yoldaşınızla, övladlarınızla. Sadəcə olaraq indi COVID pasportunuz var hər iki doza? Yox, çünki şeydə əks göstərici var məndə. Aha, ona görə. Hazırsız sualım? Buyurun. Əli bəy, Hitler hansı səbəbə görə bığ saxlayırdı? Düşünürdü ki, ona yaraşır, dövrün dəbi ilə ayaqlaşırdı, yoxsa burnu böyük oldu ona görə? O vaxt o bığlar modda idi ona görə. Dizən o bığı dəb olduğuna görə. Yəni, əminsiz ona? Əminim. Onda ikinci variant da, ikinci variant. Burnu böyük olduğuna görə. Obisi, obisi. 100 faiz. Hə. O da düzdür, nə bilim. Hansı düzdür? Burnuna görə. Təsdiqliyim. Təsdiqli də. 100 faiz. Amma nə düşünürsən, təsdiqliyim? Məncə təsdiqli. Və əziz tamaşaçılarımız, Əli bəyin sualının cavabı doğrudur. Burnu böyük olduğuna görə. Bəli. Salam aleyküm qardaş. Pasportunuz var mı? Covid pasportu. Pasportum yoxdur amma 3 vaksini keçmişəm. Adın nədir? Adım Salih. Salih? Bəli. Salih özdə həmən Salih insan. Gəl mən sənə belə bir Salih sual verim. Hansı heyvan eşitmir? Mən düz bir həftədir burada artıq gözləyirəm. İlan. Haradan bildin? Bəlkə səhv vermişəm cavabı. Yox, deyirsən, nə dəqiq olduğunu bilmirəm. Bəs mən də deyirəm dəqiq olmağın hardan bildin ki, ilan eşidir? Dəqiq bilmirəm. Variantlar səsləndirəcəm. Qardaşım deyir ki, ilandı və qərarlıyam. Okey, cavabı açıqlayaq. Düzdürsə gedək, düzdürsə. Qismətdir. Olarsa da xeyrisi olsun, olmasa da xeyrisi olsun. Hər şey xeyrisi isə onda mən deyirəm ki, xeyirli olsun çünki cavab doğrudur. Bravo! Bilmirəm sənin ayağının yüngüllüyü. Mən səni çox danışdım. Qardaşı baxan kimi dedim ki, yaxınlaşa.
Yine bir ki özü dedi ki gel. Onun yüzünde gel gel şeyi var, ifadesi var da onun için de devam edelim kardeş. Demeli kardeş, dikkatle dinle. En suretli planet hansıdır? Burada var mı cevabın? Birinci senin cevabın. Ama sonra bir variyatlar da diyelim. Çünkü bayakları öyle diyen kimi ilan özünde taktı. Jüpiter. Gel biz sənə variantlar səsləndirək. Sən bir bax gör hansıdır. Neptun, Mars, Yer, Venera. Əgər varsa seçimdə variantda Jupiter. Sən harda oxumusan? Xeyr. Təhsil, ali təhsil. Orta. Əgər variantda Jupiter varsa, cavabın Jupiterdir. Başqa yox. Jupiterdə sallam ora. Yox, oldu. 4 variantım var. Kardeşim, bəli. Fərqi nədir? Var mı, yok mu? Jupiter de var. Koyduk ona. Onda 2 de oynayalım. Deli Jupiter. Sonra. Yani sonradan biz əlavə elədiyimiz üçün Jupiter. Yani ben evvelcə düşündüğüm oydu. Olsa o birini bilmirəm. Yalan ne diyeyim? Heyf, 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 heyf ki cevap doğru. Dur, getdik. Gəl, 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 gəl. Qaçıb birinci çatmalıyıq. Gedirik biz hemen deyilən ünvana. Orada. Birinci, Yaşar, ne oldun Yaşar? Düzdür. Cevap doğru. Demeli biz gedirik ora, birinci test çatdıqsa, səni göndəririk iki nəfər gedir Qəbələ şəhərində, 5 yıldız bahtəndə pulsuz istirahat edir. Biz izləyin və izləməyə davam edin. Bizim aqsaqqalımız, böyüyümüz, məsləhət yerimiz. Yeriməklə arası yoxdur. Özü də deyir ki, o qədər piyada gəzirəm, o qədər piyada gəzirəm. İstanbulun bu başından həmşə, o başına gedirəm. Amma indi yeriyə bilmir. Ayaqqabdayım. Her şeyde kızlar deyir, kabluqdayım. Ayaqqabda olduğum için. Kabluqdasın, ha? Kabluqda olduğum için. Heç gəl. Mənə elə gəl ki... Yaxşısın, necəsən? Necəsən? Super. Yaxşı olsun. Gördünüz de kimi gördük. Bəli. Azərbaycan en çok sevilen insanlarından biri. Bizim güzel kardeşimiz, güzel aktörümüz Çingiz Əhmədovun oğlu. Benim dostum buradadır. Hı. Var ol, seni gördüm, şad oldum. Çingiz Əhmədov var ha. Onu hiç çok istemirəm ben. Niye? Hiç çok istemirəm. Niye de niye? Keçen defede bir elçə çəkmişdim ona göre. Öpürəm seni. Sağ olun, özüm. Salam deyersen. Özümə yaxşı bak. Görüşürüz. Sağ olun. Növbəti bir sualımız olacaq. Bu sual da çox asandır. Bu sualda da doğru cavab versəniz finiş xəttinə getməliyik. Ən çox səyahətdə olan ölkə hansıdır dünyada? Hindistan, Çin yoxsa Türkiyə? Qabaq Türkiyə idi, indi Çin. Hamısı Çinə gedir də. Təsdiqləyirsən? Təsdiqlə. Təsdiqlə. Son qərarınızdır? Çin, hə. Ora çox gedir adam. Getmək istəyirsiniz Qəbələyə? Olmuşsunuz Tufanda? Hə, olmuşum. Bəs Qafqazı Versaid Oteldə? Olmamışım. Mən sizi ora göndərəcəm, cavab doğrudur. Təbrik edirik və gedirik bizimlə bir yerdə finiş xəttinə indi. İndi gedə bilmərəm. Çətin də olsa Əli bəyi razı sala bildi. Əli bəy də əlimizdən qaçmaq istəyirdi iş bəhanəsinə. Nə iş görsən, nə işlə məşğulsan? Yaxşıyıq, normalıq. Yeni mahnılarımız var, yeni ifalarımız var. Lap təzə bir mahnı işləmişik. Mahnı adlanır Bumu. Studiyadan dünən gecə götürmüşük. Odur ki, istəyirəm, sizə təqdim edəcəm. Yəni, siz onu eşidəcəksiniz. Bəlkə də elə ekskluziv olaraq sizin proqramınızda bağlıca bir kadr arxası səsləndirəsiniz. Mahnı adlanır Bumu. Deməli, mahnıda həyatın qəribəliklərindən, insanlarınla görlüğündən və dostluğundan, sevgisindən və sevgisiz olmağından bəhs edən bir qəribə bir mahnıdır. Mahnı musiqisi sözləri Murad Zeynal, oxuyur Yaşar Yusuf. Əsas o da. Hə, yəni belə bir musiqidir. Məndə də bugün həyəcan var, belə həyəcanlı olmamışdım. Əli bəy, bəli.
Necəsiz, həyəcan var mı? Biraz. Məndə həyəcan varsa sizdə məndən iki qat çox olacaq. Elə də olmalıdır. Bəli. Anar, səndə necə həyəcan var? Biraz mən aslında həyəcan yox, qaçdıq biraz. Daha çox belə bir yorğunluq gəldi mənə. Həyəcan yoxdur. İnşallah ümid edirəm ki, satacaq birinci. Spektakl açılsın bir dənə. İnşallah. İnanıram ki, bugünkü bu gərginliyin, həyəcanın sonu qalibiyyət olacaq. Deyəsən, bizdən tez gəlməyiblər, amma bu akşına ehtibar yoxdur. Salih, gəl, Salih, gəl. Bakıda yanında saxlayıb gəliblər. Yox, bunlar elə gizlənirlər, ora girirlər, bura girirlər. Nə bilim, qaçırlar. Oyun oynayırlar. Akşin! Akşin axtaraq görək. Bilirəm, akşin buralarda yoxdur. Hə, yox, akşin burada yox imiş. Akşin, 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 akşin. Akşin, akşin, gəl görün bura, akşin buralarda yoxdur. Yox, bura baxdım. Haçan baxdı? Deyəsən elə də baxmışam ki, görün akşin yoxdur burada. Akşin arada gəlir, oturur burada. Nərdə oynuyor burada qəşək? Dənə çay olsaydı, burada qəşək çay içərdim. Əzahab, bir dənə qəşək çay mahnısı, çay gəlsin. Qədəhləri tez düzün, çay süzün, qədəhlərə çay süzün. Qoxdum, bu nə idi? Necəsən? Mən yaxşıyam, sən necəsən? Yaxşı, mən də deyəsən yaxşı olmağa çalışıram, əgər qalib oldum. Əgər bu şoktan sonra özü necə hiss edirsən, yaxşı hiss edirsən? Şok yaxşı idi, o telefonlarda olur, əsasən ölmüş telefonları şoka verəndə necə ki ayılır ha. İndi sən də mənə bir dənə şoka ver, ayıt görün. Birinci mən gəlmişəm, yoxsa axşı? Sənin çansı önəmlidir, sən gəlməyin. Əlbəttə ki, mənim gəlməyin. Onda biraz fikirləşim də. O deyir, bir şirinliyimi ver görüm, ondan sonra mən sənə deyərəm kim qalib. Bunu bir dənə gör, bunu bir dənə gör, bunu gör. Aha, biraz gərgin anlar yaşayır xalası cüp, cüp. Burada. Cüp, cüp. Bəli, bəli, bu. Cüp, cüp. Cüp, cüp. Qulağıma de görüm. Benim de qalibsiz də. Zarafatsız. Niyə qulağıma deyim ki, tamaşaçılar da eşitsin ki, siz qalibsiz. Zarafatsız. Zarafatsız, ciddi. Bax. Bravo! Qalib bizik! Əla, gəl, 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 gəl. Salih, Salih, qalib sənsən, Salih, qalib sənsən. Təbriklər, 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 təbriklər. Yaşarım, təbriklər. Təbrik ya, Anar bizə verdiyi sözü tutdu, bizi qalib elədi. Ya da ki, həqiqətən, mən bayaqlar vurguladığım kimi Yaşar nəyəqi yüngüldü. Anam nəyəqi yüngüldü, amma akşinə görə... Akşində biraz... ağırdı. Ha, akşinda, akşindir, sıxıntı akşindədir. Sıxıntı akşindədir. Düşünmürdük ki, belə məğlub olaq. Mən digər komanda gizlənib öz aləmində, amma mən artıq bilirəm ki, Coşqun gili buradadır. İndi yaxınlaş... Mən gördüm, mən gördüm, mən gördüm Coşqunu, otur orada. Əyləşiblər. Mən üzülürəm nəyə görə? Bəli, çox rahatdır. Təbii qalib olub da, yəni qalibdirsə rahatdır. Əli bəyə görə üzülürəm, amma inşallah qismət olar növbəti efirlərdə yenə qarşılaşarım. İnşallah, qismət olar. Deyərdim, çox istəyərdim ki, siz qalib olar. Əyib yox, qismətdir orada. Qismət. İştirak elədi. Bəli. Və sizi tanımağımıza çox şad olduq, çox pozitiv, səmimi insansız. Ay, gəldim. Bunlar kimdir, bunlar kimdir? Bunlar kimdir belə? Hələ, Salam aleyküm, necəsiz? Çox sağ ol. Mənim hər zaman biz dediğim burada. Bir söz var. Yəni sizlik bir şey yoxdur. Akşinin ayağı ağırdı. Gələn dəfə səninlə qalxın. Adınız nədir? Əli. Əlim, əlim. Bəli. Mən ümid edirəm ki, gələn dəfə mənlə qarşılaşsaz. İnşallah. Yəni siz gəlib birinci çatarsınız. Görəydə. Amma bizim proqramda iştirak edən heç bir insan yəni məğlub olmur. Ha, bu qədər yuvanmaq olmaz da. Nəyini? Bu qədər olmaz da. Biz belə kiçiliyi göstərdik də, Yaşara görə məğlub oldu. Bizim qalibimiz... Salih. Akşin. Salih. Təbrik edirəm Yaşar. Əli bəy. Əli bəy. Əli bəy də qalibimizdir, fərq eləməz.
Sal, istesen el beynini giyip istirahat edə bilərsən. İstesen geri el beynini verə bilərsən. Yox, ya aileli adamdır. Belki yoldaşını götürecek, gedecek. Bilmiyorum. Mənə dedi ki, ehtiyac var idi. Yoldaşımla, balamla, kızımla inşallah gedəcəm. İnşallah. Coşkun, istərdim ki, bu anda bizim növbət ötən proqramlarda qalib olub gedib istirahat edən iştirakçılarımız var ki, onların görüntüləri var artıq əlimizdə. Baxaq, onlar necə istirahat edib, tamaşaçılarımız da izləsin. Çünki qonağımız Səfədar bəydir. Səfədar bəy, necəsiz? Necə gedir istirahat? Salam, hər vaxtınız xeyir olsun. Hər şey yaxşıdır. İstirahatimiz də çox gözəl gedir. Tufandaq Atel, Qafqaz Atel buralarda olmuşdun, yoxsa necə? Tufandaq Ateldə olmuşam. Burada da ilk dəfəyəm. Hər ikisini çox bəyənirəm. Buranın mənzərəsini daha çox bəyənirəm. Xidmətləri, yeməkləri, hər şey super, yüksək vəziyyətdədir. Sonda tamaşaçılarımıza demək istəyirəm ki, öz istirahatınızı Qafqaz Ateldən keçirin və bizə bu şəraiti yaratdığı üçün Azərbaycan Dövlət Turizm Agentliyinə, Azərbaycan Dövlət Atellər Assosiasiyasına xüsusi təşəkkürümüzü bildiririk. ATV telekanalına xüsusi təşəkkürümüzü bildiririk. Biz də sonda Qafqaz Riverside və Tufandaq Atelə öz təşəkkürümüzü bildiririk. Burada öncədən sifariş etdiyiniz otağı bir kart ilə ödəniş eləyib 2-3 altaya, yəni taksitlə hissə isə ödəyə bilərsiniz. Üstəlik heç bir komissiya və faiz yoxdur. Gəlin istirahat edin, gününüz xoş geçsin. Bəli, dəyərli izləyicilərimiz, hal-hazırda yenə də qaliblərimizi və məğlublarımızı görürsünüz. Təbii ki, heç kim həyatda məğlub olmur. Sadəcə buradan Akşinə də dəstək olmaq istəyirəm. Bir saniyə. Əzahab, bir dənə qəşəng, o fişəngli, nə bilim o, təbriki necə eləyirlər də. Elə bir musiqi ver gəlsin, xaric eləyirəm. Qulaq asıram. Bəsdir. Bəli, təşəkkürümüz olacaq Yaşar Yusuba, Anara ki, bizimlə bərabər oldular. Mənim təşəkkürüm Yaşar Yusubadır ki, Anar da gətirdi. Çünki ən böyük təşəkkür elə ona düşür. Mən zəng vuranda dedim, bəs bizim verilişdə iştirak eləmək. Dedi, sevə-sevə gələ bilərəm. Düzdür, Yaşar bildiyim qədərlə hər bir yerə getmir, amma bizim verilişə gəlir. Gəlməmək kimi şansı da yox idi, neysə, amma yəni gəlir də. Sizə də, iştirakçılara da, Kəmalə sənə də, Baxşin sənə də. Əsas odur Furun qızlarda. Çoxlu-çoxlu təşəkkür eləyirəm. Səs təmbirini görsən necə qalxın, necə şükür. Və təşəkkürümüz olacaq informasiya dəstəkçilərimizə. Hitat saytına təşəkkürümüzü bildiririk. Bizim əməkdaşlığa görə Bakufakt ad saytına təşəkkürümüzü bildiririk. Və ən əsası, əziz tamaşaçılarımız, bizim dəyərli dostumuz var, Sulduz İmanlı. Çox gözəl saç ustası. Və ona bu dəfə də xüsusi təşəkkürümü bildiririm. O Sulduzun yanına gedib çıxa bilmədim, nəmə? İnşallah aparacağım səni. Siz də əziz bəylərimiz, fərqli saç düzümlərinə görə bizim dostumuz, dəyərli dostumuz Sulduza müraciət edə bilərsiniz. Nömrəsi də ekranda qeyd olunub. Əsas dostumuz odur ki, Qafqaz Atel, Tufandaq Atel Qəbələ şəhərində. Ora gedib istirahat eləyənlər bilir nələr var orada. Siz də bizi gördüyünüz anda
üz çevirməyin. Bizə doğru gəlin ki, gedəsiniz. Və bu həftəlik sağollaşırıq. Nə deyirik? Gələn həftə eyni saatda, eyni kanalda bizi gözləyin. Görüşərik. Sağ olun.